Tam Xəbər Bucağı rəsmi YouTube kanalının dəyərli izləyiciləri, xəbərləri sizə təqdim edir Zəhra. Ötən tutqa ərzində 2 nəfərin meyidi aşkarlanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Ümumilikdə Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ötən tutqa ərzində biri az yaşlı olmaqla 3 nəfər xilas edilib. Qəza xilas etmə əməliyyatları zamanı 2 nəfərin meyidi aşkar olunaraq adiyyəti üzrə təhvil verilib.